Ukrayna Prezidenti Vladimir Zelenski hərbiçilərə cənubda sahil yanı rayonları azad etmək əmri verib. Bunun üçün Ukrayna milyonluq hərbi güc toplayır. Bunu Britaniyanın The Times nəşrinə müsahibəsində Müdafiə Naziri Alexey Reznikov deyib. Ukrayna cənub ərazilərini Rus işğalından azad etmək üçün qərb silahları ilə təhciz edilən milyonluq hərbi güc toplayırıq. İşğal altında olan sahilyanı ərazilər iqtisadiyyatımız üçün həyata əhəmiyyətlidir. Başa düşürük ki, siyasi baxımdan bu, ölkəmiz üçün çox vacibdir. Nazir qeyd edib.